Əl-Münafiqun Münafiqlər Suresi Mədinədə nazil olmuşdur. 11 ayədir. Bismillahirrahmanirrahim Bağışlayan və mehriban Allahın adıyla. İzə جاءك المنافقون قالوا نشهد إنك لرسول الله والله يعلم إنك لرسوله والله يشهد إن المنافقين لكاذبون Münafiqlər sənin yanına gəldikdə deyərlər, şəhadət veririk ki, həqiqətən sən Allahın rəsulusan. Allah bilir ki, sən onun rəsulusan. Və həm də Allah şəhadət verir ki, həqiqətən münafiqlər yalançılardır və öz əqidələrinin əksinə olaraq şəhadət verirlər. İttəxəzû əymənəhum فصدوا عن سبيل الله إنهم ساء ما كانوا يعملون Onlar öz andlarını sipər etmişlər. Beləliklə Allahın yolundan üz döndərmiş və cəmaatı da ondan, bu yoldan saxlamışlar. Doğrudan da etdikləri iş olduqca pisdir. Zəlikə biənnəhum əmənu thumma kəfəru fətubi'a alə qulubihim fəhum la yəfqəhun. O nifaq və pis əməl buna görə idi ki, onlar bəzi möcüzələri görməklə iman gətirdilər. Sonra isə kafir oldular və münafiqlərə qoşuldular. Beləliklə, onların qəlblərinə bədbəxtlik möhürü vuruldu. Buna görə də başa düşmürlər. وَإِذَا رَأَيْتَهُمْ تُعْجِبُكَ أَجْسَامُهُمْ وَإِنْ يَقُولُوا تَسْمَعْ لِقَوْلِهِمْ كَأَنَّهُمْ خُشُبٌ مُسَنَّدَةٌ يَحْسَبُونَ كُلَّ صَيْحَةٍ عَلَيْهِمْ هُمُ الْعَدُوُّ فَاحْذَرْهُمْ قَاتَلَهُمُ اللَّهُ أَنَّى يُؤْفَكُونَ Onları gördükdə yaraşıqlı cüssələri, boybuxunları səni heyrətləndirir. Və elə yağlı dilləri var ki, danışdıqları zaman sözlərinə qulaq asırsan, amma imansız və mənəviyyatsız olduqları üçün elə bil ki, dayaq verilmiş kötüklərdir. Qorxaqlığın şiddətindən hər bir fəryadın, səs-küyün öz əleyhlərinə olduğunu zənn edirlər. Onlar həqiqi düşməndilər. Onlardan özünü gözlə.
Allah onları öldürsün. Haqdan necə və haraya döndərilirlər? وَإِذَا قِيلَ لَهُمْ تَعَالَوْا يَسْتَغْفِرْ لَكُمْ رَسُولُ اللَّهِ لَوَّوْا رُؤُوسَهُمْ وَرَأَيْتَهُمْ يَصُدُّونَ وَهُمْ مُسْتَكْبِرُونَ Onlara gəlin, Allah Rəsulu sizin üçün bağışlanmaq diləsin deyildikdə, inkar və təkəbbür üzündən başlarını bulayarlar. Onları təkəbbürlə üç çevirən və başqalarını da düz yoldan saxlayan görərsən. Səvəun aləyhim əstəğ فَرَتْ لَهُمْ أَمْ لَمْ تَسْتَغْفِرْ لَهُمْ لَنْ يَغْفِرَ اللَّهُ لَهُمْ إِنَّ اللَّهَ لَا يَهْدِي الْقَوْمَ الْفَاسِقِينَ Onlar üçün bağışlanmaq istəsən də birdir, istəməsən də. Əsla Allah onları bağışlamayacaqdır. Çünki Allah fasik qövmü doğru yola yönəltməz. Humullezina yaqulun la tunfiqu ala man inda rasulil حتى ينفضوا ولله خزائن السماوات والأرض ولكن المنافقين لا يفقهون Onlar, Allah Rəsulunun yanında olanlara heç bir şey verməyin ki, qoy dağılışsınlar deyən kimsələrdir. Halbuki göylərin və yerin xəzinələri Allaha məxsusdur. Və lakin münafiqlər bunu anlamazlar. Yəqulunə lə'ir rəcə'na Onlar deyirlər, əgər bu döyüş səfərindən Mədiniyə qayıtsaq, mütləq ən əzizlər, ən zəlil olanları, münafiqlər dəstəsi Peyğəmbəri və yoldaşlarını oradan çıxaracaqdır. Halbuki, izzət və qüdrət Allaha, onun rəsuluna və möminlərə məxsusdur. Və lakin münafiqlər bunu bilmirlər. يا أيها الذين آمنوا لا تلهكم أموالكم ولا أولادكم عن ذكر الله ومن يفعل عَنْ ذَٰلِكَ فَأُولَٰئِكَ هُمُ الْخَاسِرُونَ Ey iman gətirənlər!
Mal dövlətiniz və övladlarınız sizi Allah zikrindən yayındırmasın. Və kim belə etsə, Allahı unutsa, belələri əsil ziyankarlardır. وَأَنفِقُوا مِمَّا رَزَقْنَاكُمْ مِنْ قَبْلِ أَنْ يَأْتِيَ أَحَدَكُمُ الْمَوْتُ فَيَقُولَ رَبِّ لَوْلَا Və sizin hər hansı birinizi ölüm haqlayıb, dünyadan getmək anı çatanda, ey Rəbbim, niyə mənim ölümümü yaxın bir müddətə dək təxirə salmadın ki, sədəqə verərək salihlərdən olaydım deməmişdən öncə, sizə ruzi olaraq verdiklərimizdən Allah yolunda xərcləyin. Vallahu khabirun bima ta'malun. Və Allah heç bir kəsin ölümünü onun əcəli yetişən zaman əsla təxirə salmaz və Allah nə etdiklərinizdən xəbərdardır.